Bismillahirrahmanirrahim. Salihlərin Yolu kitabından təqlid bəhsi. Gəlib çatdıq 22-ci dərsə. Buyurur Əl-Mütəcəzzi fil ictihad. Mütəcəzzi, yəni o adama deyərlər ki, müctehiddir, amma fikrin bütün bablarında yox. Bəzisində müctehid olub, ictihad eləyib, bəzisində də eləməyib. Deyir ki, əl-mütəcəzzi fil ictihad, o ki, ictihadda nədir? Mütəcəzzidir. Yacuzu ləhul əməl bi fətva nəfsihi. Caizdir buna öz fətvasına əməl eləsin. Müctehiddir də, harada fətva varsa orada əməl eləsin. Bəl yacuzu li qeyrihi əl-əməl bi fətvahu. Hətta başqalarına da caizdir onun fətvasına əməl eləsin. İlla mə'əl elm bi müxalifəti fətvahu li fətvəl ələm. Şərtlə ki, əgər bu mükəlləfin nəzərində qeyrisi ələmdirsə, bu ələm olan yerlərdə nədir? Ələmin fətvasına dedikdə, ancaq ixtilaflı yerlərdə ələmə təqlid eləmək vacibdir. İxtilaf olmayan yerdə qeyri-ələmə də təqlid eləmək olar. Söz budur ki, ya bu ələm ola bilərmi? Bəli, ola bilər. Məsələn, bir adamdır, ancaq təharətdə ictihad edir, amma təharətdə hamıdan ələmdir. O biri müştehidlər, məsələn, bütün bablarda ictihad edib, bu isə fəqət, məsələn, təharətdə ictihad edib, amma təharətdə bunun ictihadı hamıdan ələmdir. Eləyə bilərsən, məsələn üçün, ona təqlid eləyəsən bu şey babında, bəli deyir. Av fətva mən yusavihi fil elm. Ya da ki, o müştehidin fətvası ki, bundan müsavidir elmdə. Məsələn, o kullu müctehiddir, bu amma mütəcəzzi müctehiddir. Bu mütəcəzzi olduğu yerdə, məsələn, o ələm müctehidlə müsavidir. O da nədir? İxtilaflı məsələləri də buna təqlid eləyə bilərsən. Əla təfsiril elm mimma səbə. Deyək, keçdi, elm o təfsir verdik. Dedi ki, müsavi olan yerdə eləyə bilərsən, nədir? Bunlara təqlid eləyəsən və o ixtilaflı yerlərdə ehtiyat eləyəsən filan. Və yənfəzu qəzauhu vələv mə'ə vücudul ələm. Ələm olsa da bu ələm deyil də. Bəzi bablarda ictihad eləyib və o bablarda da ələm deyil. Amma bunu qəza etmək üçün, qəzavət eləmək üçün, hökm vermək üçün onun yanına getmək olar. Yəni, müctehidə rücu olan işlərdən ötürü ona müraciət eləmək olar. وَلَمَّا مَعَ وُجُودِ الْأَعْلَمِ إِذَا عَرَفَ مِقْدَارًا مُعْتَدًّا بِهِ مِنَ الْأَحْكَامِ الَّتِي يَتَوَقَّفُ عَلَيْهَا الْقَضَاءُ. Buyur ki, qəza etmək üçün, hökm vermək üçün lazım olan elmini kifayət qədər mü'təddən bih, kifayət qədər əgər bilirsə, eləyə bilərsən nədir? Buna müraciət eləyərsən. Əgər bir babda bu müctehiddirsə, o biri bablarda da bu demək alimdir, bilir, mütəfəqqihdir. Bəs buna nədir? Müraciət eləmək olar. Müştehidə rücu olan məsələlərdə hökm çıxartsın, haqqı bərpa eləsin. İza şəkkə 23-cü məsələ. Buyurur, İza şəkkə fi mevtil müctehid. Əgər şəkk eləsə bir müctehidin ölümündə. Affi təbədduli rəyihi. Ya da nədir? Rəyinin təbəddülü rəyihi. Rəyinin dəyişməsində. Av uruzi ma yucebu ədəmi cəvazi təqlidihi. Ya məsəl üçün, bir şey ariz olub buna, məsələn, dəlillik ariz olub, ya yaddaşsızlıq ariz olubdur. Və səbəb olub ki, artıq buna nədir? Caiz deyil təqlid eləmək. Bunlara şəkk eləyə. Ariz olan üçün şəkk eləyə, təbəddül, rəy üçün şəkk eləyə, ya ölümü üçün şəkk eləyə. Bu şəkk vaxtında cazəl bəqa, nə qədər ki bəyan olmayıb da buna, cazəl bəqa əla təqlidihi. Bu şək vaxtlarında caizdir, təqlidində qalasan, ilə ən yətəbəyyənəl hal, ta ki hal bəyan ola biləsən ki, ölüb yoxsa yaşayır, məsələn, rəyin əvəz edib yoxsa eləməyib. Ya buna ariz olubdur, məsələn, uruz deyir də, ariz olubdursa bir dənə səbəb ki, o səbəb əgər bir müştehidə ariz olsun, ona təqlid eləmək olar, yoxsa yox. Ta ki, hal bəyan ola. 24-cü məsələ. Əl-vəkilu fi əməlin yə'məlu bi muqtəza təqlidi müvəkkilihi. Vəkil neynəməlidir? Müvəkkili kimə təqlid eləyirsə, onun təqlidi əsasında iş görməlidir. Öz təqlidi əsasında yox. Özü məsələn təqlid eləyir Vəhid Xorasaniyə, müvəkkili təqlid edir nədir? Məsələn, Seyid Sistaniyə. Bu Seyid Sistaninin hökmü ilə hökm verməlidir. Əl-vəkil fi əməlin yə'məlu bi müqtəza təqlidi müvəkkilihi. Vəkil kimin ki vəkilidir? Baxacaq onun təqlidinə, məsələn, onun müctehidin hökmünü eləyəcək. La təqlidi nəfsihi, nəinki özünün təqlidi ilə. Fima la yekunu məxuzan bil vaqi. Bəs bu məsələ də o məsələlərdəndir ki, şərhə ehtiyac var. Məsələ nədir? Vəkil yaxşı öz müvəkkilinin təqlidinə, əgər bunun da müctehid ayrıdır, onu da ayrıca, öz müvəkkilinin nədir? Təqlidinə baxacaq və onu vəkil edən kimə təqlid edirsə, o müctehidin nəzəri ilə əməl edəcək. Hansı məsələlərdir? Əvvəl buna ehtiyac var da. Məsələn, nə cür olur vəkil olur insan? Məsələn, birin əqd edir ki, ruhanini əqd edir, məsələn, bu tərəf ki, bey nikah oxusun. Məsələn, ya bey, məsələn, ticarət müamiləsi eləsin, alış-veriş. O şeylər ki, orada, məsələn, icab və qəbul şərtdir. İcab və qəbul, düzdür? Məsələn, bunu vəkil edib ki, bu xanımın kəbini mənə kəskinə. İndi bu xanımın kəbini kəs, öz müştehidin nəzərini eləsin, yoxsa o tərəfin müştehidin nəzəri ilə. Məsələn, tərəf vəkilin müctehidi deyir ki, gərək əqdi ərəb dilində oxuyasan. Amma müvəkkilinin müctehidi ki, xeyr, elə hansı dildə olsun oxusan, ərəb dilində yox, fars dilində də, Azərbaycan dilində də, ingilis dilində əqd səhihdir. Bu kimin nəzərlə oxumalıdır? Oxuyacaq nədir? O vəkil olunmuşun, ya əksinə olsa məsələn, onun müctehidinin nəzərlə oxumalıdır. Ümumiyyətlə, belə yerlərdə yaxşıdır ki, ehtiyatı nəzərdə tutasan, ehtiyatını oxuyasan, həm sənin dediyin müştehidin əməli olsun, həm o müştehidin nəzəri olsun. Ya məsəl üçün, bey. Axı, beydə bəzi şeylər var, alış-veriş, bəziləri var, müamilələr. O müamilələrdə şərtdir ki, bəz qəbul və icab olsun. Məsələn, getdi biri bazardan çörək aldı. Orada lazım deyil. Alan deyə ki, işlərək hazə bi hazə. Bunu aldım bu pulun müqabilində. Çörəyi aldım məsələn, bir manatın müqabilində. Orada müstəhəbb idi, amma vacib deyil. Düzdür? Şəriət bizə icazə verib, belə müamilələrdə, belə alış-verişlərdə biz nə deyik? Əqd oxumayaq, əqidsiz bunu əmələ gətirək. Əqidsiz əmələ gətirək. Getdi bazardan kartof alır, soğan alır, xiyar alır, pomidor alır, ət alır, neynir? Orada deyiblər ki, nə deyir? Əqd oxumasan da olar. Bəli. O cür alış-verişə, o cür müamiləyə deyərlər muatati. Muatata icazə, yəni nə deyir? Əqd oxunmadan caizdir. Amma müamilənin, alış-verişin, müamilə yəni ümumi deyirəm də, müamilənin bəzi yerləri var ki, orada əqd oxumaq vacibdir. Məsələn, biri nəzir eləyir. Nəzir eləyir ki, mənim oğlum əsgərdən gəlsin, sağ-salamat gəlsin, yetişsin. İnşallah mən bir dənə qoyun Allah yolunda nədir? Verərəm. Deyiblər ki, gərək burada əqd oxusun. İndi əqd ərəb dilində oxusun, Azərbaycan dilində oxusun. Bəzi müştehidlər deyir ki, yəni həttəmə görə ərəb dilində oxusun. Amma əksər deyir ki, yox, öz dilində də oxuya bilərsən. Əqd necə oxumalıdır? Deməlidir, ələyyə. Mənim boynuma gəlsin. Bir dənə qoyun kəsmək, əgər oğlum sağ-salamat gəlsə. Amma bugünkü gərək burada əqd oxusun. İndi əqd ərəb dilində oxusun, Azərbaycan dilində oxusun. Bəzi müştəhidlər deyir ki, yəni ərəb demək gərək ərəb dilində oxusun. Amma əksər deyir ki, yox, öz dilində də oxuya bilərsən. Əqd necə oxumalıdır? Deməlidir, ələyyə. Mənim boynuma gəlsin. Bir dənə qoyun kəsmək, əgər oğlum sağ-salamat gəlsə. Amma bugünkü qurbanlar ki deyilir, onlar nə deyir? Onlar nəzir deyirlər. Nəzir niyyəti ilə deyil, amma nəzir deyil. Onlar əhd qurbanları sayılır. Nəsə mövzu dartdıqca dartılır, amma müxtəsər bir mən izah verim keçim. Ya məsəl üçün vəqf eləyib bir adam bir şeyi. Vəqf eləyəndə gərək deyəsən ki, mən bunu vəqf elədim fi səbilillah, Allah yolunda. Ya bunu vəqf elədim məsələn, ancaq ölənləri burada dəfn eləsinlər, torpağı dəfn eləyib, məsələn, qəbirstanlıq üçün. Ya dəfn eləyib, vəqf eləyib, məsələn, vəqf üzr istəyirəm, vəqf eləyib bir yerdir ki, bunu ancaq mən tələbələrə vəqf eləmişəm. Ya vəqf eləyib bir yer ancaq burada məsciddə, məsələn, burada ancaq məscid olsun. Ya məsələn, dəstəmazxana tikib vəqf eləyib məscidə ki, ancaq məscidə gələnlər burada dəstəmaz, ya qeyrilər alsın, o niyyətdən asılıdır. Düzdür? Bəzi müamilələr var ki, orada əqd oxumaq vacibdir, nəzir kimi, düzdür? Ondan sonra vəqf kimi. Əlbəttə, burada bir ixtilaf var. Məsələn, əhl-i təsənnü deyir ki, böyük müamilələrdə, məsələn, inək zad olanda gərək əqd oxuyasan, kiçik müamilələrdə lazımdır. Amma Cəfəri məzhəbində yox, istəyir kiçik olsun, istəyir böyük olsun, alış-verişdə muatatı, yəni əqd oxumadan da eləmək olar. Nikah da özü o müamilələrdəndir. Nikahda da nə deyir? Gərək əqd oxuna. Əqd icab var, qəbul var. Buna deyərlər nə deyir? O şeydə ki, icab var, qəbul var, ona deyərlər bəs nə deyir? Əqd. Əqd bey üçün olsun, əqd nikah üçün olsun, əqd nəzir üçün olsun, əqd. Bəzi şeylər də var ki, iqahdır. İqah bir tərəflidir. Məsələn, talaq. Talaq bir tərəflidir. Həmin o dediyim nəzir bir tərəflidir. Ondan sonra vəqf bir tərəflidir. Düzdür? Kişi deyir ki, mən, birim vəkil edir ki, mən arvadımı məndən boşa kinə. Düzdür? Lazımdır, arvad da desin, qəbul elədim. İndi bu işlərdə əlavə gəlir, xumus, zəkat, kəffarə, bu şeylər. Birim vəkil tutub ki, məsələn, mənim xumusumu, məsələn, apar yerinə çatdır kinə. Məsələn, ruhaniyə verlər, ya zəkatımı apar nə deyir, öz haqqına çatdır. Ya kəffarəni çıxardıb ki, öz haqqına çatsın. Neyniyəcək? Bu təqlid eləyən adam kimdirsə, onun sözü ilə xumusu, zəkatı, kəffarəsi, əqdi, iqaı aydındır, yerində olması. Nəinki vəkilin dediyi ilə, yox, müvəkkilin, baxacaq görək müvəkkilin əqdi, təqlidi kimədir, ondan bu olmalıdır. Aydındır. Bəs bu vəkil əgər istəyirsə zimməsi xali olsun, düzdür, boynu xali olsun, boynunda haqq qalmasın, gərək nə deyir? Müvəkkilinin təqlidi ilə əməl eləsin. Belə bir adam ki, vəkil olubdur, gərək vəkil müvəkkilinin müctehidin nəzərində bunun elədiyi müamilə səhih olsun. Əgər müvəkkilinin müctehidin nəzərində bunun elədiyi müamilə batil olsa, onda nə deyir? Vəkilin boynunda qalıb. Baxmayaraq ki, öz müctehidinin nəzərində səhihdir. Xeyr, gərək nə deyir? Müvəkkilinin müctehidin nəzəri ilə mütabiq ola ki, bunun zimməsi xali ola. Misallar çoxdur. Dedi, başqa bir məsələ də budur. Məsələn, vəkil eləyibdir ki, filan xanımın əqdini mən oxu. Düzdür? Filan xanım da deyir ki, mən nə deyir? Ərdən xaliyəm. Bunun müştehidin nəzərində o desə ki, mənim ərim yoxdur, kifayət eləyir, onu əqdivə gətirə bilərsin. Aydındır? Öz əqdivə gətirə bilərsin. İndi gətirdi, birini də vəkil deyib ki, əqdinə gətirəsən. Amma bunun müştehidi deyir, yox, gərək təhqiq eləyəsən. Aya, bu gərək xanımı təhqiq eləsə, həqiqətən bu zatül bəildir, ərlidir, yoxsa ərli deyil. Xeyr, buna vacib deyil. Bunun çünki müvəkkilinin müştehidi deyir ki, təhqiq eləmək vacibdir. Bu da təhqiq eləməyəcək. Əqdin oxuyacaq, nə deyir, gedəcək. Ya məsələn, müvəkkil, bir nəfər vəkil tutub ki, filan xanımın əqdi mənə oxu. Hə? Bu da vaxtı ki, məsəl üçün ərli idi, sonra nə deyir, talaq alıbdır, boşanıbdır. İndi buna vacib deyil, soruşsun ki, sən bu xanımla ərli olan vaxtı Həmbəstər olubsan ya yox ki, indi əqd oxumaq olmaz. Aydındır. Bunları soruşma, təhqiq eləməyə ehtiyac yoxdur. Elə bu ki, səni vəkil edir, mənim əqdimi oxu ginən. Bəs mənası odur ki, nə deyir? Mən haram işə mürtəkib olmuram. Əqdini oxuya bilər. Burada vacib olan nədir? Vacib olan vəkilin təhqiq eləməsidir bu işləri. Bəlkə nədir? Müvəkkilin təhqiq eləməsidir. Müvəkkilə vacibdir. Təhqiq eləsin bu xanım zati bəildir, yoxsa nədir? Xalidir. Ya məsəl üçün özü məsələn vəzifəsi bilir. Məsələn mən bunu eləmişəm, eləməmişəm, bunu mən əqdi düşür, düşmür. Bu vəkilə aid olan işlərdir. Bunlar hamısı müvəkkilə aid olan məsələlərdir. Ya məsələn pul verib vəkilə, bunu nə deyim? Zəkatdır, fəqirlərə verginən. Yaxşı, zəkat verib fəqirlərə verilməlidir. Müctehid nə deyir? Fəqirlərə ver. Aya bu düşməlidir, fəqirləri bir dənə təhqiq eləməlidir ki, həqiqətən, vaqiiyyətdə bu fəqirdir yoxsa yox? Xeyr. Zahirən əgər fəqirdirsə və özü də tərəf deyirsə, mən fəqirəm, onlara verə bilər. Aydındır. Da o fəqir deyilsə, öz günahıdır. Lazım deyil vəkilə bir dənə təhqiq eləsin, filan kəs fəqirdirsə, yəni. Çünki bu deyib fəqirə ver axı, düzdür, fəqirə deyib. Bu da fəqirə ver, zahirən bir adam deyirsə fəqirəm, ona versə, nə deyib, vəkilin boynundan düşəcək. Bəli, bu məsələlərdə gərək nə deyib, vəkil baxmalıdır müvəkkili, bunu vəkil eləyən. Kimə təqlid eləyirsə, onun nəzərini əməl eləməlidir. Amma yox, bəzən elə olur ki, işin həqiqəti və vaqiyyəti bunun üzərinə qayıdır. Bu, vəkil özü nədir? Burada vəzifəsini düzgün əmələ gətirmir və harama mürtəkib olur. Yəni, həqiqətdə. Necə? Məsələn, vəkil bunu vəkil eləyibdir. Get ginən filan dükan üçün, məsələn, dükandır. O dükan üçün nə deyir? Müştəri var, danış ginən, o müştəriyə ver ginən o evi. Bu da gedir, görür müştəri. Gəl, amma bu dükanı götürür. Burada nə deyir? Şərab istehsal eləsin, ya şərab satsın. Aydındır. İndi əvvəlki müştehidin nəzərində, məsələn, bu vəkilin müştehidin nəzərində, vəkilin müştehidi, müvəkkilin müştehidi ki, yeri kirayə verməyin işğalı yoxdur. Məsələn də, yeri kirayə verməyin işğalı yoxdur şərab üçün. Ya məsələn, orada şərabı düzəltmək üçün kirayə verməyin işğalı yoxdur. Düzdür. Amma bunun müştehidi deyir, xeyr. Yeri nədir? Zülmə şərik olmaqdır və pisliyə, zülmə, ismə, günaha köməklikdir. Verə bilməzsən. Hətta dükanı da şərab evinə nədir verə bilməzsən. İndi bu verəndə, axı bunun əli ilə bu əncam, bu iş vaqiyyət tapır, həqiqət tapır. Bu həqiqətdə nədir? Nədir? Zülmə və günaha kömək eləmiş kimi sayılır. Aya bu eləyə bilər, yoxsa eləyə bilməz? Bu nədir? Deyirik ki, bu yerdə eləyə bilməz. Gərək nədir? Burada baxa ehtiyat yolunu seçə və ehtiyat yolda nədir? Öz müstehidinin fətvasını əməlləməlidir. Ya bu işdən boyun qaçır da, ya da nədir? O adama kirayə verməyə baxa başqasına ki, məsələn, şərab üçün yox, səhih, halal bir iş üçün buranı icarəyə götürürsə, ona verməlidir. Burada gərək neynəsin? İki müstehidin ikisinin də nəzərində səhih olsun. İşi elə görsün ki, ikisinin də nəzərində nədir? Səhih olsun. Bu da nədir? Bəs şərab içənə verməyəcək. Vəsi də belədir. Vəkillə vəsi hökmü eynidir. Vəsi nədir? Meyyit vəsiyyət edib ki, mənim yerimdən həcc gətir yerinə. Əlbəttə, orada qeyd eləsə ki, mənim nə deyim, müştehidimin nəzəri ilə əmələ gətir. Gərək onu müştehidin nəzəri ilə gətirsin. Yox, qeyd eləməsə müştehidin nəzəri ilə, öz müştehidin əməli ilə yerinə gətirsə, o nədir? O bir tərəfində boynundan düşər. Bu surətdə də, məsələn, vəsi, o adam ki, bunu vəsiyyət eləyib, Musi. Musi deyir ki, mənim nə deyim, müştehidimin nəzəri ilə elə. Amma baxır ki, bunun müştehidin nəzəri ilə eləsəm, mənim müştehidimin nəzərində batildir. Və burada nə edəcək? Ehtiyat yolunu tutacaq ki, ehtiyat yolu hər iki müştehidin nəzərində səhih. Məsələn, Vəsinin, Musinin müştehidi deyir ki, Məkkənin əməlləri Ərafatdır, Muzdəlifədir, ixtiyarı halda, üzrü olmayan halda fərz edirik də. Bəli. Deyir ki, Məkkənin əməlləri nədir? Mövqifin Ərafatdır, Muzdəlifədir, ondan qabağa salarsan, sala bilərsən. Əvvəl Məkkənin əməllərini elə qutar, sonra get Ərəfat və Müzdəlifəni elə. Demək, bizdə nətərdir? Əvvəl Ərəfat və Müzdəlifəni falan etsən, sonra gəlsən Məkkənin əməllərini etsən, düzdür? Deyir, yox. Məkkənin əməllərini elə qutar ki, bir iztirari halda olar. Məsələn, xanımdır, heyiz olacaq, filan olacaq, bəs məkan. O halda dedik ki, caizdir. Amma bu müştehid yox, ixtiyari halda eləyə bilərsən. İxtiyari halda bu da baxır ki, bunun müştehidi ixtiyari halda bunu haram deyir və batildir. Və görür ki, bu cür eləsə, düzdür, Vəsinin, Musinin müçtehidin nəzərdə səhihdir. Amma bunun müçtehidin nəzərdə nədir? Batildir. Nə eləyəcək? Bəs ehtiyat yolu. Ehtiyat yolu nədir? Öz müçtehidinin nədir? Hökmüdür. Bu məsələlərdə gərək nədir? İnsan ehtiyat yolu seçəcək budur. Odur, məsələnin əvvəlində, indi məsələni inşallah tam oxuyun. Buyurur ki, yə'məl bu müqtədə təqlid müvəkkili la təqlidi nəfsəhu. Nəinki öz müştehidinin nədir? Təqlidini. Fima o yerdə nədir? Vəkil, nədir? Müvəkkilin ya musinin nədir? Müçtehidinin nəzərində eləyəcək ki, la yəkunu məxusən bil vaqi bi lihaz nəfsil əməl avasari. Ya əməlin əsarı harama mürtəkib olmaqdır. Nə kimi? Şərabı dükana vermək kimi. Ya əməlin özü görsə ki, nədir? Vaqiətdə batilə gəlib çıxardır. Məsələn, öz nəfsin müştehidin nəzərində. Dedik ki, belə yerdə nə eləyəcək? Müraat eləyəcək. Və illə fəllazı müraatul kila təqlidin. Belə olan halda iki təqlidi müraat eləyəcək. Hansı ehtiyata uyğundur, onu eləyəcək. Və qəzəl hökm fil vəsi. Həmçinin hökm vəsidə də belədir. Adamlar var ki, onlar nədir? Xumus alırlar, zəkat alırlar, filan edirlər. Əl-məzun vəl-vəkil əl-müctehid, məzun və vəkil ki, müctehidin tərəfindən təyin olunub. Fət-təsərrüf fil-ovqaf, vəqflərdə təsərrüf eləsin. Av fil-əmvalil qasirin, ya əmvalil qasirində. Yəni, əzil bi mövtil müctehid. Müctehid ölən kimi buna əzil olurlar. Onlar nə deyir? Artıq vəkalətdən düşürlər. Və əmmal mənsub min qibəlihi vəliyyən və qayyimən və fi inizal bi mövtihi işqal. Amma müştehid tərəfindən nəsb olunub nə? Vəli və qəyyum. Məsələn, uşaqları yetimdirlər. Onlara nədir? Müştehid tərəfindən qəyyum təyin olunubdur. Yaxşı. Ya vəli təyin olunub ki, həddibuluğa çatana qədər nədir? Bunların işlərində, bunların tərəfindən o təsərrüf eləsin, bunların işlərini o yoluna versin, ta həddibuluğa çatana qədər, anlayana qədər. Onlar deyir, müştehid ölən kimi deyə bilmərik. Onlar da nə deyir? Hökmdən saqitdir. Onlar da vəlilikdən və qəyyumluqdan düşür. İşqalı deyir, işqallıdır. Fəla yütrəkü müraatül ehtiyat fi zalik. Buyurur ki, yaxşı olar ki, burada ehtiyat eləsin. Nə eləsin? Yeni müştehiddən də aparsın, əvvəlki ölən müştehidin tərəfindən vəli olmasın, ya məsəlçi, qəyyum olmasın, göstərsin, onun tərəfindən də icazə alsın. Hökmül hakim camiun lişşərait. Hökmül hakimi. Hakimin hökmü. Necə hakim? Əl-camiu lişşərait. Cami-ü şəraitdir. La cuzu nəqzihi. Müctehiddir, cami-ü şəraitdir. Caizdir, nədir? Onun hökmün nəqz edilsin. Hətta müctehidin axır. Hətta başqa bir müctehid onun hökmün nədir? Nə eləyə bilməz? Nəqz eləsin. Desin ki, bəs mənim hökmüm lazımdır, onun hökmü. Çünki müctehiddir, cami şəraitdir. Hə, müctehid olmasa ayrı, amma müctehiddir, qəzavət eləyibdir. Məsələn, hökmü sabitdir. İlla bir yerdə onun hökmü nəqz eləyə bilər. İlla izə kanə müxalifən li mühasəbətə qətə minnəl kitab və sünnə. Yəni, əvvəldə dedik ki, bir müctehid dünyasını dəyişdi. Bəs diri müştəhid nədir tərəfindən gərək məzun vəkil təyin oluna. Düzdür? Amma bu məsələ o cürdür. Amma hökm fəqih bir müctehid hökm eləyibsə, cami şərait bir müctehid hökm eləyibsə, lap heç ələm olmasa da belə bu birilərinin nəzərində hökm eləyibdirsə, onun hökmü nəqz eləmək olmaz. O ölən kimi hökmü nəqz olmaz. Başqa bir müctehid tərəfindən onun hökmü nəqz olmaz. İlla izə kana müxalifən, nəqz olmaz, yəni hökmdən düşməz. İlla izə kana sındırılmaz, nəqz yəni sındırılmaz. İlla izə kana müxalifən limə səbətə qət'ən minəl kitab və sünnə. Bəli, əgər hökm eləsə hökmü iştibah eləyib hökmdə, qəti kitab və sünnətlə nədir, hökmü sabit olan şeydə müxalifət eləyibdir. Müxalifət eləyibdir. Müxalifət eləyib və o elədiyi müxalifət də nədir? Kitabla və sünnətlə onun müxalifətçiliyi qətidir, yəqinə sabit olub. Nəm, o surətdə sındırmaq olar, nədir? Hökmü dəyişmək olar. Nəm, lə yəkun hukmuhu müğəyyərən lil vaqi. Buyurur ki, əlbəttə hakimin hökmü vaqiyyəti dəyişməz. Həqiqəti dəyişməz. Hökm həqiqəti dəyişməz ki. Haqq o birisində ola, müctehid xəta eləyib, bu birisinə haqq veribsə, haqq onun tərəfinə keçmir ki. Müctehid muxti idi, xəta eləyə bilər. Amma mal yiyəsi bilir ki, bu mal mənimdir. Məsələn, mən əlmə ennəl maləl-ləzi hukmə bihi lil muddəi. Məsələn, mən əlmə, o şəxs bilir, nə bilir? Ennəl maləl-ləzi, o mal ki, hukmə bihi lil muddəi. Hökm olunubdur o malda nədir? Müddəi üçün. İddia eləyir ki, bu mal mənimdir. Hökm olunub onun üçün ki, bəli sənindir. Leysə mülkən ləhu. Onun üçün mülk olmur. Əgər onun mülkü deyirsə, başqasının idisə, o müddəa eləyirsə, müştehid ona hökm eləməklə ki, bu mal sənindir, onun üçün mülk olmur ki, o mülkiyyətinə keçmir. La yecuz tərtib asar mülkiyyəti. Tərtib asar mülkiyyət verə bilməz. Tərtib asar mülkiyyət nədir? Məsələn, onu sata bilməz. Çünki la beyə illa min mulki, düzdür? La beyğə illa bil mulk ya min mulk. Bey ancaq mülkdən olar, düzdür? Bunu da mülkündə deyilsə sata bilməz, təsarruf eləyə bilməz, düzdür? İnsan özgənin mülkünə təsarruf eləyə bilməz. Məsələn, ümumiyyətlə, müştehid xəta eləməsi ilə hökmdə xəta eləyib, vaqiyyəti dəyişmir, o həqiqəti dəyişmir. Bəli, bəzi hökmlər var ki, ilahi hökmlərdir. Orada məsələn hökm eləyibdir. O da inşallah istiğfar eləyər, xəta da eləsin. İnşallah Allah bağışlayır filan. Amma haqqın nasda xeyr, haqqın nasda hökm eləyib. Çünki ilahi hökmdə hakim çalışır ki, insanı günahkar çıxartmasın. Həmişə çalışır ki, insanı günahkar çıxartmasın. Amma haqqın nasda yox, gərək qətiyyən elə hökm eləsən ki, haqq yiyəsini tapar. İndi müştehid hardan bilsin ki, vaqiyyəti, yəni ona zahirə hökm eləyib, zahirindən fətva verib, hökm eləyib, bunun malını alıb verib o birisini, amma nə deyir? Mal yiyəsi bilir, axı bunun deyil. Bəs onun müştehidin hökmü ilə ona nə deyir? Mülkiyyətinə keçməz. İzə nəqələ naqilun ma. Bir dənə naqil nəql eləyib bir məsələni. Ma yuxalifu fətvəl müctehid vəcəbə əleyhi ələl əhvəd elamən səmə'ə minhu zalik. Bir adam müştehidin fətvasını nəql eləyib başqasına. Deyir, filan müştehid bu məsələni belə deyibdir. Deyir, ələl əhvəd, ehtiyat vacibə əsasən elamən səmə'ə minhu zalik. Gərək o kim ki onu bundan eşidibdir, gərək elan eləsin. Desin ki, mən səhv eləmişəm. Məsələ bu cür idi. Kimə ki məsələni nəql edib. İzə qala li nəqlihi dəxələ fi ədəmi cələl sami ələ vəqi vəzifətihi şər'iyyə. Əgər bunun nəqli ilə bu ki müştehidin fətvasını ona gətirib çatdırıbdır, əgər sami əməl eləsə, müştehidin öz vəzifəsi, şər'i vəzifəsinə əməl eləməyəcək. O müştehidin fətvası ilə öz şər'i məsələsinə nə deyib, əməl eləməmiş olacaq. Və illə ləm yəcib e'lamuhu. Yox, xəta elə bir xətadır ki, yəni o tərəf ki eşidibdir, sami vəzifəsindən qalmayacaq o məsələyə görə. Aydındır. Onda lazımdır onu elam eləsin. Məsələn, soruşub ayda namaz necə qılmaq olar? Bu iştibah bir söz deyib, lazımdır onu düzəltmək. Bəli, amma elə soruşubdur ki, məsələn, özünə o lazımdır. O məsələni dediyi kimi eləyəcək və bu da səhv deyibdir. O səhv eləsə vəzifəsi boynundan düşməyəcək. Məsələn, gərək ona başa sala gedə ki, nə mən səhv eləmişəm. Və qəzəl hal fīmā izə əxtəəl müctəhid fi bəyan fətvahu. Həmçinin müctəhid əgər fətvasında xəta eləyibdirsə, sonra bildi ki, nə xəta eləyib, gərək nə eləsin? Fətvasını düzəltsin və düzgün fətvanı elan eləsin eşidənlərə. Və amma izə təbəddələ rəyil müctəhid. Amma müctəhidin rəyi dəyişibdirsə, bir dəfə xəta eləyib, bir dəfə yox, rəyi dəyişib. Hər iki məsələ üçün bunun nə dəlillər var, amma xəta eləyibdir, rəyin dəyişibdir. Fəla yecib əleyhi e'lami müqəllidihi. Onda nədir? Müqəllidlərinə vacibdir, elam eləsin bu söhbətdə. Çünki rəyi dəyişibdir. Nəinki fətvanı nədir? Səhv deyibdir. Verdiyi fətvanı yox, başqa fətvanı səhvən. Müştəhid olur da fətvasını səhv nəql eləyir, fikrində olmur. Yəni. Amma fətvasını dəyişibsə, yox, onu elan eləməyə ehtiyac yoxdur. Fīmā izā kan fətvahu sabiqə mutabiqətən li məvazin ictihad. Məxsusən o yerdə ki, köhnə verdiyi fətva ictihad tərəzisi ilə mutabiqdir. Və sələqə la yecibu ələl naqil e'lamu təbəddülü rəy. Həmçinin o aslam ki, nəql eləyibdir, müştəhidin fətvası. Sonra müştəhid rəyin dəyişibdirsə, lazımdır bu nədir? Təbəddülü rəy, dəyişik rəyi, dəyişmiş rəyi nədir? Onun müqəllidlərinə ikinci dəfə elan eləsin. İza təarəzən naqilan. İki də nəql eləyən, kim nəql eləyir bir müştəhiddən, biri belə deyir, o birisi başqa cür. Fil fətvəl müctəhid, müştəhid fətvasında iki dənə naqildir, nədir? Bir-birinə taarüz edir. Bu deyir, müştəhid deyir, bu cür əməl batildir, o deyir, səhihdir. Fəin həsələl itminanin naşi min təzmi'il qərainil uqalaiyyə bi kovnu ma nəqələhu əhəduhuma və fətvahu fi'lən. Məsələn, əgər itminan hasil olsa bu samiə, itminan gəlsə ki, itminan da elə belə yox, ən-naşi min təzmi'il qərainil uqalaiyyə. Bunun nədir? İtminanı gərək üqulai ola, qərain-i üqulaidən əmələ gələ. Elə belə yox. Bi kovnu ma nəqələhu əhəduhuma və fətvahu fi'lən. Ki, bunlardan biri ki, nəql eləyir, o, nədir? Müştəhidin hal-hazırda fətvası odur. Buna nə deyir? İtminan gələ ki, bunun dediyi fətva səhihdir. Onun dediyi yox, bunun dediyi səhihdir məsələn. Bu surətdə fəla işgalə və illa fə in ləm yekun isti'lam minəl müstəhid əmələl bil ehtiyat əv rəcə ilə qeyri. Hələ onda ki, fəla işgalə, işgal yoxdur. Yəni nədir? Əməl edəcək, öz itminanını əməl edəcək. Və illa, əgər itminan gəlməsə heç birisindən, hər ikisinin əllərliyi buna gəlsə, fə in ləm yekun isti'lam minəl müstəhid, müstəhiddən də nədir? Eşitmək, müştəhiddən gedib eşitmək, elan, müştəhiddən ki, elan eləsin ki, düz hansıdır, tələb eləyəsən, elamı tələb eləmək müştəhiddən, nədir? Mümkün deyil, uzaqda da müştəhid. Nə eləsin? Əməl belə ehtiyat. Onda ehtiyat əməl eləsin. Eləyə bilmir. Məsələn, kökün axtarsın, tapsın. Müştəhiddən də əli çatmır ki, məsələni elan eləsin. Hansıdır düz? Avrəcəğə ilə qeyrihi. Ya da bu məsələdə başqa bir müştəhidə rücu eləsin. Vifqi ma səbəb əl-ələmi fəl-ələm. Dedik ki, ələmdən sonra hansını ələmdirsə, ona rücu eləsin və onunla məsələsini öyrənsin. Axərəl vaqiəti ilə hini təməkkünü minəl isti'lam. Ya da nədir? Əgər mümkünsə məsələni gecikdirmək, gecikdirsin ta o vaxta qədər ki, nədir? Müştəhiddən nədir? Bunu eşidənə qədər, müştəhiddən elan olunana qədər, müştəhid tərəfindən dəqiq buna gəlib məsələ çatana qədər eləyə bilər nədir? Təxirə salsın.